Hər vaxtınız xeyirli uğurlu olsun. Dəyərli izləyicilərimiz, Mətbəxin ağası yenə də efirdədir. Gözəl bir gündə sizinlə görüşürük. Bugün hər birimiz üçün özəldir, çünki bugün Milli Qurtuluş günüdür. Bugün münasibətilə hər birimizi ürəkdən təbrik edirəm və bugün sizin üçün bir başqa buraxılışla, fərqli və konsert buraxılışıyla həm də qarşınızda olacaq. Qonağımız isə Respublikanın xalq artisti Zaur Rzayevdir. Zaur müəllim, xoş gördük sizi, xoş gəlmişsiniz. Sağ olun, xoş gördük. Çox şadam ki, bugün sizlərlə bir yerdəyəm. Xəzər TV-yə böyük məhəbbət, sevgi. Bütün zəhməti keçənləri hamısına can sağlığı, bu gözəl müqəddəs tarixi gün münasibəti ilə bütün Azərbaycan xalqını, bütün millətimizi, qəhrəman millətimizi təbrik edib uzun ömür can sağlığı arzu edirəm, Cənab Allahdan arzu edirəm. Hər zaman bayrağımız uzada dalğalansın, ölkəmiz həmişə belə sakit, əmin-amanlıq içində yaşasın, bizim xalq buna layiqdir. Allah onu öndərimizə qəni-qəni rəhmət eləsin, cənnət məkan olsun, ruhu şad olsun. Əlbəttə ki, onun ruhu şaddır. Cismən bizdən ayrılsa da mənəm bizə yaxınlaşır ged-gedə. Çünki onun əməlləri göz qarşısındadır. Onun dediyi tarixi sözlər indi artıq hər bir balaca Azərbaycanlının da böyüyün də dilində bir şüar kimi səslənir. Bu da əlbəttə ki, onu öndərindən boyda dünyəvi bir insan olmağından xəbər verir. Onu öndər, yəni dünya insanı idi. Dünyanın sayılan, seçilən 5 insanlarından biri idi. Ona görə biz əlbəttə Azərbaycanlı olaraq, türk olaraq sevinirik ki, biz bugün belə bir müstəqil dövlətdə yaşayırıq. Əgər vaxtilə 15 iyun Milli Qurtuluş günü olmasaydı, biz bugün burada ağa səninlə oturub bu cür təmin, müstəqil, azad, demokratik danışmazdıq. Bəli, demokratik, rahatlıqla. Bəli. Bəli, həqiqətən də. Zaur müəllim, təşəkkürlər və belə bir gündə hər zaman və hər olduğu kimi bu ildə gözümüzün, ağlımızın, gözümüzün qarşısına gələn, ağlımıza gələn ilk sənətçi, ilk sənətkarla siz olmuşdu Zaur müəllim. Hər zaman bizimləsiniz və hər zaman da sizi şəxsən mən hər zaman ifalarınızda əskər geyimində, əskərlərin qarşısında ifa edərkən, əskərlər üçün ifa edərkən təsəvvür edirəm. Azərbaycanın obrazı var da demək istəyirsə. Bəli, bəli, təbii ki, təbii ki. Və sizin o əzəmətli duruşunuzda da, danışığınızda da, hikmətli sözlərinizdə də bunlar hər zaman özünü əks etdirib. Bugün mənim də təbii ki, mətbəxdə özümə xüsus bir performansım olacaq. Nə hazırlayacağım bugün? Belə günlərdə hər zaman bizim üçün süfrələrin şahı olan plov gəlir. Bugün mən də plov dəmləyəcəm. Nə plovdur bu? Bu döşəmə plov hazırlayıram, amma biraz fərqli texnologiya ilə hazırlayacağım. Belə ki, toyuğu əvvəlcədən duzlu suda qaynadıram, bişirirəm. Toyuq bişəndən sonra, tam hazır olandan sonra toyuqları oradan çıxaracağım və həmin o suda, həmin o bulyonda, işgənədə düyüləri bişirəcəm. Düyünü bişirəndən sonra isə toyuğu meyvə quruları ilə və soğanla birlikdə, nazik samovarı doğramış soğanla birlikdə qarışdırıb, ona müəyyən ədviyyatları əlavə edəcəm. Kəkli otusundan, sumağından, nanə qurusundan və bunları qazmaq döşənmiş qazanın üstünə əlavə edəcəm. Daha sonra düyüləri əlavə edib, üzərindən zəfəran və yaxud da sarkök əlavə edərək onu dəmə qoyacağım. Fərqli döşəmə plov hazırlayacağım. Mən yavaş-yavaş başlayıram yeməyimi hazırlamağa, yeməyimi bişirməyə. Hətta qazmaq üçün lazım olan duru məhlulu da hazırlamışam ki, orada qatıq, qaymaq, duru yağ və yumurta var. Bunlarla birlikdə qəşən bir plov hazırlayacağım. Amma Zaur müəllim, sizin ifanız gələndən sonra bu yeməyin dadı daha da ləzzətli olacaq. Ruhumuz qidalansın ki, cismimizin qidası da daha gözəl olsun. Elədir, elədir. Ona görə də sənin valideynlər və buradan salam göndərirəm ki, sənin adı düzün qoyurlar. Ağa. Ağa və Kərim. Deyir ki, Allah Kərimdir. Belə bir söz var. Ağa da gözəl sözdür, Kərim də. Ona görə əlbəttə sənin əlinlə hazırlanan hər bir tamamın özünün xüsusi bir ləzzəti var və bu, əlbəttə, sənin bütün ümumi görüntündə bu öz əksini tapır. Xor sözləriniz üçün, gözəl sözləriniz üçün, Zaur müəllim. Sizin dilinizdən belə sözləri, belə təriflər eşitmək həqiqətən də şərəfdir. Var olasınız və sizin ifanızda gözəl bir mahnı olasınız. Mən istəyirəm belə bir əziz gündə, əlbəttə ki, ulu öndərə həsr olunmuş çox musiqlər var. Onlardan bir nümunə də mən oxumuşam, hələ uzun illər bundan qabaq öncə. Yəni, istəyirəm o mahnını oxuya. Bu mahnıda bürünüb Ulu Öndər, elə bil ki, sağ bu dəqiqə. Ümumiyyətlə, Ulu Öndər bizim üçün sağdır. Hər zaman ürəyimizdədir, bəli.
Və bu mahnıda Ulu Öndər elə bir bizlərlə bir yerdədir. Kənd əməkçilərindir, nə bilim, musiqiçilərindir, mədəniyyət xadimlərindir. Yəni bir şən əhval ruhiyyədə olan, gözəl sözlərdən ibarət olan bir ruhu gözəl... Ruhu hər zaman ruhumuzdadır. Bəli, Heydər Baba adlanır. Allah ruhunu şad eləsin. Amin. Onun ruhuna ehtiram əlamət olaraq bu mahnını oxuyaq. Respublikanın xalq artisti Zaur Zayıf. Təşəkkürlər, Zaur müəllim. Təşəkkürlər gözəl ifanız üçün. Sağ olun, çox sağ olun. Sağ olun. Və həqiqətən də Ulu Öndərin Azərbaycan xalqının inkişafı, Azərbaycan xalqının
dir çəliş Azərbaycan xalqının müstəqilliyi üçün etdikləri danılmaz da əvəzsizdir. Hətta milli mətbəximizin inkişafı üçün vaxt ilə 91-ci ildən 92-ci ildən verdiyi töhfələr, verdiyi nəsihətlər, verdiyi öyüdlər, verdiyi dəstək idi ki, bugün Azərbaycan mətbəxi dünya mətbəxi içərisində seçilən mətbəxlər siyahısındadır, hətta ön siyahlardadır və bugün Azərbaycan mətbəxi çox sevilən mətbəxlər siyahısındadır və dəstək olmadan ümumiyyətlə sözün əsl mənasında lider ki var, bəli. Lider elə bir insan olmalıdır ki, o həqiqətən də hər tərəfli həm savadlı, həm düzgün siyasətçil, həm də ağıllı, kamallı, sözün əsl mənasında fikirləri ilə hikmətli, müdrüklü, bəli, müdrük sözləri irəli sürən insan olmalıdır. Hansı ki, bütün bunları biz hər zaman cənab Ulu Öndərimiz Heydər Əliyevdə... Ulu Öndər qeyri-adi bir insan idi də, yəni bu heç kəsə bənzəməyən, yəni Allahın da biz insanlara göndərdiyi zaman-zaman insanlar olur ki, götür Məhəmməd Peyğəmbəri, götür Allahın elçidir, Allahın elçisi, la ilahə illallah, Məhəmmədin Rəsulallah. Yəni, bu elçi görürsən, milyardlar da insanı gözəl bir dinə dəvət etdi. Ulu Öndərimiz də, yəni bizim bir mətbəxtə deyil, incəsənətimizdə, idmanımızda, heykəltaraşlıqda, kənd əməkçilərinə görüşündə, nə bilim, Bakıda tikilən tikilər, o vaxtı kondisioner zavodu və yaxud dərin özüllər zavodu, yəni Əhmədlə salınan evlər, yəni o devir üçün bunlar əlçatmaz nöqtələr idi. Ulu Öndər bunların hamısının örtəsindən çox yüksək mənada gəldi və sonunda onun dedi ki, bir millət, iki devlət anlayışı ki var, o artıq bütün türk dünyasına bir mesaj verdi ki, biz türküyük, məmləkətimizin adı Azərbaycandır. Amma biz türk olaraq qalırıq. O devirdə bu söz demək də böyük cəsarət tələb edirdi. Və bugün görürsən ki, Şuşada artıq böyük bir konferans keçirilir, Şuşa bəyənməsi qeyd olunur. Bunlar hamısı demək vaxtı ilə onun öndərin bax qoyduğu bugünkü siyasət ki var, o vaxt qoyduğu siyasət bugün onun davamı təkrarıdır. Yəni, bizə elə bir dövlət qurub, miras qoyub gedib ki, onun davamçısı, onun evladı, bizim əzimiz, hörmətli prezidentimiz, Allah qorusun onu, atasının bütün vəsiyyətini yerinə yetirdi və bütün dünyaya bəyan elədi ki, bu boyda haqsızlıq olmazdı. Dünya haqsızlıqla dolu olduğu halda biz öz haqqımıza tələb elədi. Yəni, bunlar hamısı onu öndərdən bizə qalan böyük bir... Bu məsələnin, bu söhbətin əslində çox incəlikləri və o incəliklərin çox gözəllikləri var ki, onların hər bir haqqında danışacaq mütləq. Amma bizim bir qonağımız da var. Bilmirəm, bu bir təsadüfdür, yoxsa nə ilə əlaqədərdir. Hər zaman o qonağımız bu studiyaya gəldiyi zaman bəlkə də ayağının rüsutundan, bərəkətindəndir ki, hər zaman mətbəximizdə o qonağımız olduğu zaman plov dəmlənir. Özü də hətta bunu deyir. Respublikanın əməkdar artisti Nuriyyə xanım Hüseynova qonağımızdır. Öz ifası ilə dəqdim edək. Xoş gördük, Nuriyyə xanım. Xoş gəldik. Onun
sümsümesidir gecelerin sırdaşı, gecelerin sırdaşı. Ne deyir laylasında ötür kumrular kimi, o geçmişin nalesi geleceğin sırrını, o geçmişin nalesi geleceğin sırrını. Gündüz gördüklerini geceye bir danışır, geceye bir danışır. Bulak ne değer gören hey yaktıkça şırhaşır. Gündüz gördüklerini geceye bir danışır, geceye bir siz, hoş gördük sizi. Teşekkür ederim. Belə bir gözəl gündə, hər zaman özəl günlərdə biz sizinlə görüşürük. Bəli, teşekkür ederim. Və həqiqətən də siz də Zahir müəllim kimi bizim üçün özəl qonaqlardan, özəl insanlardansınız. Bəli, teşekkür ederim. Və hər dəfə də deyim, özünüz demişkən bir ayağım yəqin ki, ruzuludur. Ruzudan bəlkə də hər dəfə plov olur. Həmişə gələndə plov olur. Olsun, tək həmişə ruzu bərəkətiniz bol olsun. Amin. Zahir müəllim də görməyimə çox şadam. Çünki biz hər zaman tədbirlərdə bir yerdə oluruq. Elədir, çox sağ olun, minnətdaram. Tamaşaçıları salamlayıram bu yay, istil yay günlərində. Gözəl istirahət, gözəl əhval ruhiyə, piravan həyat, bol ruzu bərəkət arzu edirəm hər kəsə. Amin, amin, amin. Əyləşin, sizin üçün gözəl bir törəngi çay da süzəcəm. Biz bugün xoş xatirələri... Mahnı... Elza İbrahim. Elza İbrahim, gözəl. Səliqəli, necə gözəl mədəniyyət yavrum o çıqdan. Bəli, bəli. Siz də gözəl ifadədirsiniz. Və həqiqətən təqdimatlar da önəmlidir. Çünki bu mahnını biz əvvəl... Xəyala daldım, keçdim, getdim keçmişə. Əgər səhv etmirəm, Səhv Hüseyin Ahadiyevin ifasında... Allah rəhmət, çox gözəl oxuyur. Çox gözəl mahnıdır və illərlə... Teymur Əmrah gözəl oxuyur, bəli. Çox gözəl oxuyur, bəli. Teymur Əmrah da salamlayırıq, çox gözəl oxuyur. Və sizin də ifanızda bir çox başqa cür səslənir. Məncə hərə öz, hər bir tərzində ifaçı öz rəngini, yəni öz musiqiyə olan
duyğularını, öz hislərini anladığı, dərk elədiyi idrak, bəli, musiqiyə qatır, rəng qatır və hər nəfəsdə bir gözəllik var. Elə. Yetər ki, mahnını düzgün təqdim et, yetər ki, mahnını haqqını ver. Belə, Türkiyədə belə gözəl bir söz var, deyirlər ki, şarkının haqqını verməlisən. Elə. Yəni, onu layiq olduğu qədər ifa eləməlisən. Nurəxan, bu mahnılar bizim tariximizdən, bizim çox sağ olun, musiqi mədəniyyətimizdən başlasın. Musiqi mədəniyyətimizdən bəhs etdiyi kimi, həm də bizim o musiqi mədəniyyətimizin incəliklərini sözlərlə birlikdə ədəbiyyatımızı da bizə çatdırır. Bilirsiniz, necə gözəldir. Bax, mən mahnını oxuduqca studiyada gözümün qabağından bulaq getmirdi. Necə bulaq gecə sakit-sakit axır. Göydə ulduzlar. Təbii ki, o təsviri artıq şair yaradıb. Bəxtiyar Vahabzadə, ruhu şad olsun. Və Elza xanım da ona elə gözəl notlarla belə rənglər qatıb, elə gözəl bir ahəng verib ki, sanki həqiqətən də gecə bulaq söhbət eləyir. O təsviri gözün qarşısındadır. Bu bir başqa aləm. Tablo. Bu mahnılara Ulu Öndərimizin yanaşması da başqa idi. Çünki Ulu Öndər Heydər Əliyevin belə mahnılara və belə savadlı, sanmalı mahnılara üstünlük verməsi hərdən özü də zümzümə edirdi. Bəzi onun sevdiyi mahnılar vardı. O mahnılar ki, o xüsusi sevgi ilə onları təqdim edir. Mən yadımdadır. Xalq mahnılarına xüsusi diqqət edir. Mənim yadımdadır. Biz qədim musiqi alətləri ansambl ilə bir dövlət tədbirinin yemək məclisinə qatılmışdıq, bizi dəvət etmişdilər. O vaxt Rastropoviç Bakıya gəlmişdi, indiki kimi yadımdadır. Biz orada qədim musiqi alətləri ansamblindən çıxış eləyirdik. Mən ansamblindən oxuyurdum, gəl mənə naz eləmə, ay dəli ceyran. İndi kimi yadımdadır, qoşuldu bizə, o mahnının sözlərini də belə əzbər bizlə birlikdə oxudu. Bilirsiniz, musiqini hamı dinləyir. Musiqi bəzən hamı üçündür, amma mənə elə gəlir ki, hamı üçündə deyil. Musiqini bir insanlar var ki, onlar əyləncə üçün, yəni yalnız əyləncə üçün qəbul edirlər. Bəli, təbii ki, o da var, amma dərin musiqi dərin bir elmdir, fəlsəfədir, həyatdır. Düşündürücü olmalıdır. Musiqi var ayaq üçündür. Aha, musiqi var beyin içindir, könül içindir, ürək içindir. Musiqi əgər səni düşündürmürsə, səni xəyal aparmırsa, səni tərbiyə etmirsə, o nə musiqidir? İndi bəyəki musiqidir. Amma indiki musiqilər başdan ayağa qəbahətdir. Yəni, orada heç bir musiqi yoxdur. Orada yalnız aqresiya var, gedib evdə daraşırsan. Yəni, səni hal-hal edir. Bu gözəl musiqilərdən biz daha ətraflı danışacaq. Verilişimizin ikinci hissəsində qısa bir reklam arası var. Gözəl musiqilər, gözəl mahnılar, gözəl söhbətlər və dadlı, təravətli, ləzzətli bir flowumuz da olacaq. Bütün bunlar bizim verilişimizin ikinci hissəsində olacaq. Qısa reklam arasından sonra buradayıq, hələlik. Gülür bahar, ürəklərdə Arzularda, arzularda, diləklərdə Mahnı deyir küləklərdə Mahnı deyir küləklərdə Vətənimin, vətənimin ad günündə Ellərimin, ellərimin şad günündə Vətənimin, vətənimin ad Ellərimin, ellərimin şad günündə Azad ellər, alqış sizə Balad ellər, alqış sizə Azad ellər, alqış sizə Balad ellər, alqış sizə Meydan versin aşıq sazı Meydan versin aşıq sazı Meydan versin aşıq sazı Ana yurdun ad günündə Meydan versin aşıq sazı
meydan versin aşık saza, meydan versin aşık saza, meydan versin aşık saza. Ana yurdun ad gününde, ana yurdun, ana yurdun ad gününde, bu ellerin, bu ellerin şad gününde. Ana yurdun, ana yurdun ad gününde, bu ellerin, bu ellerin şad gününde. Sulum, bol mehsulum dönür dağa. Kimse dinmez, kimse dinmez bu sorağa. Gülüş konur her dodağa, gülüş konur her dodağa. Vatanım, vatanımın ad gününde, ellerimin, ellerimin şad gününde. Vatanımın, vatanımın ad gününde, ellerimin, ellerimin şad gününde. Azat eller algış size, bala eller algış size. Azat eller algış size, bala eller algış size. Meydan versin aşık saza, meydan versin aşık saza, meydan versin aşık saza. Ana yurdun ad gününde, meydan versin aşık saza, meydan versin aşık saza, meydan versin aşık saza. Ana yurdun ad gününde, ana yurdun, ana yurdun ad gününde, bu yerlerin, bu yerlerin şad gününde. Ana yurdun, ana yurdun ad gününde, bu yerlerin, bu yerlerin şad gününde. Şenlik bize, şenlik bize çok yaraşır. Dağ dereni, dağ dereni aşıp daşır. Zeferlerde koşalaşır, zeferlerde koşalaşır. Vatanımın, vatanımın ad gününde, ellerimin, ellerimin şad gününde. Vatanımın, vatanımın ad gününde, ellerimin, ellerimin şad gününde. Azat eller aşık saza, meydan versin aşık saza, meydan versin aşık saza. Ana yurdun ad gününde, meydan versin aşık saza, meydan versin aşık saza, meydan versin aşık saza. Ana yurdun ad gününde, ana yurdun, ana yurdun ad gününde, bu yerlerin, bu yerlerin şad gününde. Ana yurdun, ana yurdun ad gününde, bu yerlerin, bu yerlerin şad gününde. Bu yerlerin şad gününde, ana yurdun, ana yurdun ad gününde, vətənimin, vətənimin ad gününde. Respublikanın xalq artisti Zahar Rzayevin ifasında gözəl mahnı gəldi. Həm də qonağımız Respublikanın əməkdar artisti Nuriyə xanım Hüseynovadır. Hər ikinizi bir daha salamlayırıq. Çok gözəl mahnı, gözəl ifa. Zahar müəllim, aranjman həqiqətən də o yazılışı, o... Bilirsiniz, bizim hamımızın ad günü olur da, bəli, uşağın da, böyüğün də, yaşın. Ad günü elədir ki, insan tutduğu mövqədən asıl olmayaraq hər zaman onu qeyd edir. Amma vətənin ad günü, 15 yüzyıldan bu mahnı görürsünüz, yazdı vətənimin ad günü. Bu mahnının musiqisi mənim, Allah rəhmət eləsin, müəlliməm olub konservatoriyada musiqi nəzəriyyəsinə, Fəridə Quliyevaya aiddir. Sözləri isə çox böyük şairimiz Həmid Abbas aiddir. Yəni, bax, onlara da rəhmət diləyək, sizə çox öz ziyalımız edir.
Bu mahnı da qeyri-adi bir mahnıdır. Əlbəttə, hər adam üçün deyil bu. Bunun da özünün xüsusi adamları var. Zavir mənim, hər ikiniz də vətənə, xalqa önəmli olacaq şəxsiyyətlər yetişdirmişsiniz, oğullar yetişdirmişsiniz. Və bu oğulların böyüdülməsi həqiqətən də hər bir valideyn üçün çox çətindir. Övladın böyüdülməsi nə qədər çətin olduğunu yalnız valideyn olanda insan başa düşür. Və bunu zaman keçdikcə daha da yaxşı anlayırsan. Gənc olanda bir başqa cür bunu başa düşürsən. Cavanlıqda bir başqa, orta yaş təbəqəsi bir başqa. Övladın ailə qurduqdan sonra onun da övladları olanda bir başqa cür onu yanaşırsan. Və istənilən halda biz Azərbaycanlı olaraq hər zaman bu ailə məsələsinə xüsusi sevgi ilə yanaşırıq. Çünki ailə bizim üçün bambaşqa sevdadır, bambaşqa sevgidir, bambaşqa hörmətə mənsubdur. Ad günü mahnısı oxundu. Bugün ad günüsü olanları ürəkdən təbrik etmək istəyirəm və gələcəyimiz üçün faydalı olacaq, Azərbaycan gələcəyi üçün gözəl və dəyərli olacaq şəxsiyyət olacaq uşaqların bugün doğum günüdür ki, o uşaqları ürəkdən təbrik etmək istəyirəm. Həm Günay balanı, elə yaş baxımından gedək, Günay balanın bugün 1 yaş olur və onu ürəkdən təbrik edirik. Atası Teymur bəyin adından, anası Günay xanımın adından təbrik edirik. Can sağlığı arzulayırıq. Daha sonra Leylanın, balaca Leylanın, Leyla Paşayevanın ad günüdür. Onu 2 yaşı münasibəti ilə təbrik edirik. İncinin isə 3 yaşı olur. İncini də 3 yaş münasibəti ilə təbrik edirik. 1, 2, 3 yaşlar. Və babaları İmam müəllimin adından, atası isə Mübariz bəyin adından təbriklər. Naxçıvanlı dostlar adından təbrik edirik bir sözdə. Və hər birinə uğurlar, sağlam böyüsünlər. Ən əsas məsələ, plovumu dəmə qoydum. Yavaş-yavaş plovum bişmədədir. Və maraqlıdır ki, plovu mən hazırlaya-hazırlaya, plovu bişirə-bişirə. Nuriyə xanım oradan göz ucu baxır. Nuriyə xanım, nə qiymət verirsiniz? Nəyi düzgün edirik, nəyi səhv edirik, nəyi yanlışlıq edirik? Çünki nə olursa olsun, nə qədər peşəkar olursa olsun, bir kulinarın analardan, xüsusilə də Azərbaycanlı analardan, Azərbaycanlı nənələrdən öyrənəcəyi hələ çox şeylər var. Təbii. Təbii, amma işini mükəmməl bilən bir insana məncə kənardan məsləhət vermək heç düzgün deyil. İşini bilən, mükəmməl bilən. Siz də işinizi çox gözəl, çox mükəmməl bilirsiniz və çünki mən ona fikir verirdim, hesab-hesab nədən sonra orada bəli. Və orada dəm alacaq, dəminə onlar qarışacaq bir-birinə və düyə xüsusi bir gözəllik qatacaqlar. Məncə o çox ləzzətli olacaq. Nuş olsun bütün yeyənlərə. Bir şey dedim, ağa siz yəqin ki, ailəlisiniz də. Yox, məncə onlar evdə heç də eləmirlər. Ailə də xoşbəxtidir. Yox, eləmirlər onlar. Elədir. Kişinin əlinin tamı bir başqadır. Kulinar olan evdə mətbəxtə söz-söhbət olur. Niyə? Bunu bişirəndə niyə bunu düz eləməmişsən? Gənc xanımların etdiyi səhvlər çox olar axı. Gənc ailə buran gəlinlərdir. Ailənin xoşbətliyi ondadır ki, lazım olanda özün yanında peşəkarı var. Bir var YouTube-dan axtarsın. Mənə elə gəlir ki, belə aşbaz, yəni bu sahəni gözəl bilən bizim bəylərimiz mənə elə gəlir. Bəlkə də səhv edirəm, onlar elə bilirəm, evdə heç nə eləmirlər. Məncə. Və yadıma bir dənə çıxdın Nuriyə xanım. Tahir müəllimin, Tahir Əmrəstanova bir dəfə bir müsahibədə ona bir jurnalist sual verir ki, Tahir müəllim, evdə yemək pişirirsiniz. Tahir müəllim deyir ki, siz evdə intervyu götürürsünüz. Dün mən Tahir müəllimlə bir yerdə idik. Burada salam göndərək ona. Salam, çox sevdiyimiz insandır. Dəyəli profesorumuzu, Kulinariya Assosiasiyasının prezidenti. Biz bir yerdə idik, bir ad günündə idik, bir dostumuzun 50 yaşı idi. Tahir müəllim, sənə salam göndərək gəlsin Tovuz xalqına və gözəl, böyük sənətkar və çox sağ olsun ki, ağa da onu qiymətləndirdi, sağ olun. Bəli, bir tələbəsi olaraq. Və plovun dəmdədir, plovu necə hazırladım? Toyuğu ayrıca işgənədə bişirdim. Həmin o işgənədə düyünü bişirdim. Duz da əlavə etmişdim, təbii ki. Toyuğu ayrıca soğan, doğranılmış, bişmiş toyuğu. Ayrıca doğranılmış soğanla, sumaqla, biraz bura pul biberi qatdım, biraz sarı kök əlavə elədim. Bunları qəşən bastırma elədim. Həmin onu qazanın ən alt hissəsinə qatıq, qaymaq, yumurta və un qarışığı ilə əlavə etdim. Biraz qazmaq tutsun və orada qızarsın deyə.
Və üzərinə əlavə elədim sadə şəkildə və bulyonda işkənədə bişmiş düyünü. Düyünün üzərindən meyvə qurularını əlavə elədim. Mən burada kişmişdən, daha sonra ərik qurusundan, zincirdən istifadə elədim. Amma burada başqa meyvə qurularından da istifadə edə bilərsiniz. Məsələn, əncir qurusu ilə də edə bilərsiniz. Çox dadlı olar, ləzzətli, fərqli ləzzət ola bilər. Gavallı qurusundan da istifadə edə bilərsiniz. Yəni, zövq artıq sizindir. Seçim də sizindir. Üzərindən yağ əlavə etmədim. Yağ əlavə etmədən dəmə qoydum. Niyə? Çünki plova yağ əlavə edərək dəmə qoymazlar. Orada karbohidrat və yağın qarışığından qaz əmələ gələ bilər və o bütün plovu zəhərləyə bilər. Ona görə də dəmini alsın. Dəmini alandan sonra üzərinə əridilmiş yağdan gəzdirib servisi edəcəm. Və plovumuz öz qaydasında qəşən dəmində yavaş-yavaş bişmədə yox, dəmlənməsində olsun. Mən isə sizə bir elanı nəzərinizə çatdırım. Lotereya həvəskarlarına daha bir xoş xəbərimiz var. İyunun 18-dən başlayaraq Mega 536 lotereyasının Mega 5 oyunu artıq həftədə bir dəfə yox, hər gün oynanılacaq. Oyun gündəlik 1000 manat mütləq uduş şansı təqdim edir. Eyni zamanda böyük jackpot 44 min manatdan artıqdır. Siz də Azərlotereya ilə şansınızı gözlətməyin. Plov dəmdə qalsın. Plovu adətən mən çox vaxt nənələrdə görmüşəm. Dəm almasını nədən bilirlər? Əli yaş eləyib qazana vururlar kənarına. Cız eləyəndə bilirlər ki, hə, bu artıq dəmini aldı, dəmini tökdü. Və onun dəm tökməsi üçün həm də onun altına bir yad qoyurlar ki, ağırlıq olsun və onun istiliyini tamamilə tarazlasın. Artıq biz müasir dövrdə, müasir elektron sobalardan istifadə etdiyimizə görə onlara artıq ehtiyacımız da yoxdur. Və qonaqlarımızla bugün xatirələri Azərbaycanın tarixində xüsusi günə məxsus olan, xüsusi günə mənsub olan bugün 15 iyun haqqında xatirələrimizi bölüşürük ki, 15 iyun hər birimizin qurtuluş günü kimi qeyd edirik. Amma bu qurtuluş gününü özəl olaraq siz, Nuriyyə xanım, sizin üçün daha fərqliyi, özəlliyi nələrdən ibarətdir? Bunların sizin üçün xatirələrinizdə hansı göstəriciləri də var? Elə mövzular var ki, məsələn, o mövzularda biraz söz xatırda söz demək olmaz, danışmaq olmaz və bilmədiyin mövzulardan da ümumiyyətlə danışmaq olmaz. Məsələn, mən 15 iyun hadisələri indiki kimi yadımdadır. Mən onda gənc, belə deyək, ailə qurmuşduq, uşaqlarım da balacaydı. Ümumiyyətlə, o dövrlər çox çətin dövrlər idi. Yəni, hər tərəfli insanlar çətinlikdə idi. Yəni, hər bir şey yeni başlamışdı, Sovet hökuməti dağılmışdı. Ümumiyyətlə, belə çox gərgin bir anlar yaşayırdıq və əlbəttə ki, Ulu Öndər Heydər Əliyevin Azərbaycana gəlişi, təbii ki, mənim təhsilimdə hər kəs bilir ki, onun çox böyük rolü var. Onun, belə deyək, İstəyi ilə, onun dəvəti ilə biz Bakıda Bülbül adına musiqi məktəbində təhsil almışıq. Mən tək yox, mənim kimi minlərlə, belə deyək, çox insanlar, yəni minlərlə olmaz, bu biraz çox oldu. Məsələn, ortalıqda olan tələbələr ki, var bugün. Sayılıb seçilə. Aybəni Saşımovadır, Allah rəhmət eləsin Xeyransıya, Xeyransaydı, Elçin Cəlilov, Gülüstan Əliyeva, Zakir Əliyev, Könül Xasiyeva, Könül Kərimova, mən... Yəqin ki, Aygün Bayramova, biz hamımız o dövrdə onun istəyinlə Bakı şəhərindən gəlib təhsil almışıq və konservatoriya daxil olmuşuq və əlbəttə ki, çətin dönəmlərdən keçmişik. O çətin dönəmlərdə təbii ki, siyasəti gözəl bilən, idarəçiliyi gözəl bilən Ulu Öndərimiz Azərbaycana rəhbərliyə etdi və bugün bütün hamımız Cənab Prezidentin çıxışlarını dinlədik Şuşada necə kövrələrək danışdı və mən öz atamın vəsiyyətini yerinə yetirirəm dedi. Bəzən bizə elə gəlir ki, hər şey bir anda olmalıdır. Bəzən düşünürük ki, hər bir şeyə həmən nail olmalıyıq. Amma belə deyil, əslində bir ölkəni idarə eləmək və kiçik bir dövlət və ətrafında da olan böyük dövlətlərin əhatəsində və sənə də xoş olmayan, səni də sevməyən əhatədə olduğun zaman bunların içində bir baş çıxartmaq, bir dünya siyasəti ilə baş-başa qalmaq, bunlar asan məsələlər deyil.
bunlar çox çətin məsələlərdir. 7-8 nəfərdən ibarət bir ailəni idarə edərkən. Bayaq dediniz ki, ailə dəyərləri. Ailə dəyərlərinə gəlincə elə bil ki, ailə də bir kiçik dövlətdir. Bəzən öz ailəsində, öz evini, öz uşağını, öz ailəsini idarə edə bilməyənlər. Maliyyə problemlərini yaşadırsan, qalxır siyasətdən, qalxır böyük işlərdən danışır. Yəni, bu asan bir şey deyil. Mən sadəcə uzun danışmaq istəmirəm. Sadəcə onu deyəcəm ki, Heydər Əliyev böyük siyasətçi idi. O nəinki Azərbaycanı idarə eləmək, o bütün dünyanı idarə edə biləcək bir gücün, bir zəkanın, bir biliyin, bir qabiliyyətin sahibi idi. Və mənə elə gəlir ki, zamanla insan yaşa dolduqca bunun fərqini varır ki, elə insanlar var ki, hər gün minlərdə insan doğulur. Amma elə insanlar var ki, onlar seçilmişlərdir. Seçilmiş insanlar, onlar Allah tərəfindən seçilir. Məsələn, sadəcə idarə etmək üçün yaradılır, onlar gəlir, idarə edir. Onlara xüsusi zəka verilir, onlara xüsusi istedad verilir. Yəni, hamı insandır. Biz baxırıq, Allah Taala hamıya eyni formada yaradır, yaradan da. Sadəcə o insanın qabiliyyəti, o insanı fərqləndirən xüsusiyyətləri var ki, o fərqli xüsusiyyətlər nədir? Yetənəkdir, böyük zəkadır, istedaddır, ağıldır. Yəni, bütün bunların hər biri də Ulu Öndərdə cəmlənmişdir. Yəni, o insan musiqiyə necə gözəl dəyər verirdi. Belə bir gözəl gündə bizimlə olduğunuz üçün. Zahir müəllim sizə də, Nurəxan sizə də təşəkkürlər. Və uzun danışmağı sevmirəm dediniz. Həqiqətən də qısa danışmaqla diplomatik yanaşmaq, diplomatik danışmanız gözəldir. Çünki mən siyasətçi deyiləm, birdən səhv eləyə bilərəm, birdən düz danışmadığım bir şeylər olabilir. Hər halda təşəkkürlər sizə. Çox sağ olun. Sonda mənalı danışdınız. Sizin ifanızla yaxınlaşdırmaq istəyirik. Verişimizin vaxtı yekunlaşır. Təəssüf ki, bu qədər tez bitdi. Özünüzdən müğayyət olun. Günümüz mübarək olsun. Və sonda ifa edir Respublikanın əməkdar artisti Nuriyyə xanım Hüseynova. Ben sensiz yaşıyorum, yasak aşkımı.
işte heç birisi.